Bu videonu izləyən hər bir kəs salamlayıram. Bu videoda xarici dillər içərisində tələbat olan rus dili üçün 5 maraqlı və vacib saytı sizlərə təqdim edəcəm. Keçək saytlara. İlk təqdim edəcəyim sayt russianlessons.net saytıdır. Bu saytdan hər birini açıqlama hissəsində qeyd edəcəm. Qeyd edim ki, bunlar əsasən başlanğıc səviyyəsi üçün nəzərdə tutulub. Bu saytın ilk arayüzünə baxdıqda görmək mümkündür ki, müəyyən dərsliklər sol tərəfdə sıralama ilə düzülüb. Məsəl üçün, rus dilinə aid dərslər Russian Lesson hissəsində Russian alfabet, rus dilinin əlifbaları, rus dilinin əl yazma qaydası, sayılar, əsas frazalar, kafedə istifadə edə biləcəyimiz söz birləşmələri və s. görmək mümkündür. Biraz aşağı düşdükdə isə rus dilinə aid qrammatik qaydalar buradan əldə edə bilərik. Həmçinin Russian vocabulary hissəsindən rus dilinə aid müəyyən söz ehtiyatını öyrənmək, əldə etmək mümkündür. Digər aşağı hissədə isə e-bookslar, yəni kitabları əldə edə bilərik bu hissədən. Keçək elə hər birinə aid müəyyən qədər məlumatları verim, göstərim burada sizlərə. Elə ilk öncə Russian alfabet hissəsinə daxil olaq. Əlifbanın burada müəyyən qayda ilə sıralandığını görmək mümkündür. Həmçinin əlavə edim ki, aşağıda bu hissədə YouTube videolarını da əldə edib baxa bilərsiniz. Hər bir dərsliyin YouTube videosu da var aşağı hissədə. Həm yazılı şəklində, həm də bəzilərinin səsləndirməsini də əldə etmək olur. Нет. Нет. 7. 7. До свидания. До свидания. Плохо. Хорошо. Плохо. Хорошо. 7 газет. 7 газет. Keçək digər hissəyə, rus dilinin əl yazma qaydasına. Burada sadə şəkildə həm videoda, həm də aşağıda sadə şəkildə əl yazma hissəsini bizim qarşımıza çıxardır. Həm sol tərəfdə əl yazma forması, sağ tərəfdə isə sağ formasını görmək mümkündür. Həm sol tərəfdə, yəni rus dili formasında, həm sağ tərəfdə ingilis formasında əldə edə bilərik. Yuxarı qalxaq. Sayılara keçək, number hissəsinə. 1, 4, 1, 5, 4, 10, 5, 10, 19, 20. 19, 20. Və həm sayıların özünü yazır, həm də yuxarıda müəyyən sıralama ilə qaydanı bizə başa salır. Yəni hansı qaydaya uyğun olduqlarını buradan oxuyub anlamaq mümkündür. Yəni çox sadə dildə yazılıb. Həmçinin aşağıda dediyim kimi də YouTube videosundan bunları əldə edə bilərik. 456. Həmçinin biraz aşağıya düşdükdə rus dili üçün tövsiyə olunan kitabları bu hissədən, keçidlərdən əldə edə bilərik. Keçək əsas frazalara. Спасибо. Пожалуйста. Спасибо. Пожалуйста. Здравствуйте. Меня зовут. Здравствуйте. Хорошо. Меня зовут. Хорошо. Çox sadə səsləndirməsi var. Həmçinin yazılış qaydaları da əsas ilə başlanğıc səviyyəsi üçün çox свидания. münasibdir. До Вы свидания. говорите по-английски. Вы говорите по-английски. Həmçində bu dərsə də aid vocabulary hissəsini, həmçinin ev tapşırıqlarını və kitabları da əldə edə bilərik. Keçək digər hissəyə. Скажите, Скажите, пожалуйста. Tell me please. Скажите, пожалуйста. Скажите, пожалуйста, где Скажите, кафе? пожалуйста, где кафе? Скажите, пожалуйста, где кафе? Tell me please, Меню. where is the cafe? Чай. Лимонад. Меню. Молоко. Чай, Борщ. лимонад, молоко. Борщ. Yəni, У çox вас sadə есть olduğunu кофе? görə bilirik bu saytın elə. У вас есть кофе?
Yəni də bu dərsliyə aid vokabulyarları, yəni lüğətləri, ev tapşırıqlarını və kitabları əldə edə bilərik. Ailə üzvlərinə keçək. У меня есть сестра. У меня есть брат. У меня есть сестра. У меня есть брат. Qrammatikadan müəyyən bir qrammatikanı sizlərə göstərim. Sadə qayda bizə qrammatik hissələrdə bizə başa salır. Vokabulyar hissəsindən keçək. Sifətlərə keçdik. Başlanğıc səviyyəsi üçün bu saytın çox əlverişli olduğunu görə bilirik. Keçək ikinci sayta. Bu saytda russianforfree.com saytıdır. Phrase book hissəsinə keçək, turistlər olan hissəsinə. Introduction, yəni təqdim etmə hissəsinə keçək. Həmçinin burada da YouTube videosunu əldə edə bilərik və aşağıda sadə səsləndirmə əldə edə bilərik. Привет. Здравствуйте. Привет. Здравствуйте. Меня зовут. Привет. Меня Привет. зовут. Меня зовут. Как вас зовут? Меня Как тебя зовут? зовут. Как Как вас Тебя зовут? зовут? Как тебя зовут? Как тебя zovut. Bu saytdan çatdıracağım sadə olaraq bu qədər. Keçək üçüncü sayta. Bu saytdan ilk olaraq qeydiyyatdan keçməlisiniz. Mən qeydiyyatdan keçmişəm. Elə əlifba hissəsini keçid alaq. Burada da hər şeyin digər saytlardan o qədər fərqlənmədiyini görə bilirik. Yəni hansı saytdan istifadə etməyiniz öz seçiminizdir. Vokabulyar hissəsinə keçək. Lessons 1. Lüğətlərin də yəni çox sadə formada, yəni anlaşılır şəkildə, başa düşəcəyimiz şəkildə sıralandığını görə bilirik. Test formasında əldə edə bilərik burada. Dördüncü sayta keçim. Bu sayt, yəni hamısı bir-birindən çox da fərqli olan saytlar deyil. Bir-birinə yaxın bir saytlardır. Saytın adı realrussianclub.com saytıdır. Rusiyanın əlifbası və s. Eyni digər saytlarda olan göstəricilər burada da var. Keçid alaq birinci elə hissəyə. Həm YouTube dərsliyi, həm də digər məlumatları buradan əldə edə bilərik. Hansı saytdan istifadə etməyimiz özümüzün asılıdır, yəni də deyirəm. Sonuncu sayta keçid alaq, 5-ci sayt. Burada Rusiyanın əlifbası, dərs 1, dərs 2, dərs 3, sonra quizlər, sonra vokabulyar hissəsi, qrammatik dərslər. Dərs 1-ə keçid alaq. Əlifba hissəsinə keçid alaq. Bir-birinə ancaq forma baxımından fərqlilikləri var, amma dərs qayda forması bir-birində demək olar eynilik təşkil edir bütün saytlarda. Qrammatik dərslə keçək. Bu 5 dənə çatdıracağım sayt bu qədər. Bir dənə də əlavə bir saytı təqdim etmək istəyirəm. Çox güman ki, bu saytı əksəriyyətiniz tanıyırsınız. Duolingo saytı. Yenə də təqdim edeyim. Start kurs hissəsinə daxil oluruq. Start kurs hissəsindən istədiyiniz, yəni dərsdən, dildən başlaya bilərsiniz. Bu rus dili üçün və ya digər dillər üçün fərqi yoxdur. Dom. Мама. Dom, home. Дом. Дом. Yenə də ilk keçid alaq, bütün saytları bir-bir sizə çatdırım.
birinci, ikinci, üçüncü, dördüncü, beşinci və son olaraq Duolingo. Mənim çatdıracağım saytlar bu qədər. Əgər videomu bəyəndinizsə və belə videoların ardına gəlməyini istəyirsinizsə, video